PYD, YPG-yə qarşı. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Rusiya səfərindən əvvəl gündəmlə bağlı məlumat verib. O bildirib ki, terrorçulara verilən vaxt saat 22-də bitəcək. Türkiyə prezidenti Amerika Birləşmiş Ştatlarının verdiyi sözə əməl etməyəcəyi təqdirdə əməliyyata davam edəcəklərini qeyd edib. Amerika prezidenti Donald Trump isə vaxtın uzadılacağından əmindir. Türkiyə uyğun şəkildə hərəkət etməsə, bizim yetərincə gücümüz var. Bu gücə sanksiya deyilir. Statın sonu. Qeyd edək ki, Barış Pınar əməliyyatı çərçivəsində 775 terrorçu zərərsizləşdirilib.